geldi elimize, sıcarmadı gözümüze. Bağlı kalan dilimize, kalanmış medeniyetimize, susuz kalan gölümüze, bayram bizim neyimizdir? Şelerden süzülür su, her damlası
gedir qam kölgəsi Muhammedin zöhrəsindən. Zəif şanlar qüvvət alır Xəlil Rıza nəfəsindən. Zəif şanlar qüvvət alır Xəlil Rıza nəfəsindən. Silmi özünü məğrur eyləş mənim ölkək Novbaharım. Cibi dolu, əli dolu, qəlbi dolu gələn yarım. Sən mənim dünya boyda saadətim, ilhamım da. Mən zindanı parçalayan gül çırağım, bayramım da. Gətirdicin şanlar təkin, müqəddəssən, pak, müqəddəs. Sil gözünü, ay gül nəfəs, çırağımız haqdan yanır, onu kimsə söndürənməz. Çırağımız haqdan yanır, onu kimsə söndürənməz.